أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين عزيز değerli şerefli olan Müslüman kardeşlerimiz Allah azze ve celle'nin izniyle münabihat kitabından nasihatlere devam edirik. Ve anin nebiyyi sallallahu aleyhi ve selleme ennehu kal. Allah Resulü sallallahu aleyhi ve sellem buyurdular ki erbaatun dört şey vardır ki fil cenneti cennette hayrun minel cenneti hayrun daha hayırlidir. Minel cenneti cennetten. Cennette dört şey, dört şeyden daha hayırlıdır. Bunlar hansılardır? El huludu, ebedi olmak, ebedi olarak sonsuz kalmak, fil cenneti cennette hayrun daha hayırlıdır. Neden? Minel cenneti cennetten. Cennette ebedi kalmak cennetten daha hayırlıdır. Ve hidmetul melaiketi. Meleklerin hidmet etmesi fil cenneti cennette nedir? Hayrun daha hayırlıdır. Minel cenneti cennetten. Cennetin içinde meleklerin sana bakması, sana nazar etmesi, sana hidmet etmesi ise nedir? Cennetten daha hayırlıdır. Ve civarul enbiyai. Peygamberlerin etrafında olmak, peygamberler ile konuşu olmak, fil cenneti, cennette nedir? Hayrun daha hayırlıdır, minel cenneti cennetten. Peygamberler ile beraber cennette olmak, cennetten daha hayırlıdır. Ve radiyallahu teala fil cenneti, Allah azze ve celle'nin sen cennette iken, senden razı olması hayrun daha hayırlıdır minel cenneti cennetten. Ve erbaatun finnari. Ve erbaatun dört şey de vardır ki finnari cehennemde dört şey şerrun minen nari. Şerrun daha şerlidir, daha pistir minen nari cehennemden. El huludu ebedi olmak, ebedi kalmak. Finnari cehennem içerisinde. Cehennemde ebedi kalmak şerrun daha pistir. Minen nâri cehennemden daha pistir. Ve tevbihul melâiketi. Meleklerin azarlaması, ayıplaması el küffâre, küffârı. Hakkı örtüp gizleden kimseler, küffar. Allah'ı inkar edenler. Bu kimseleri meleklerin ayıplaması finnari cehennemde şerrun daha pistir. Daha şerlidir. Minen nari cehennemden. Ve civaru şeytani. Şeytanın etrafında olmak. Şeytanın civarında olmak. Şeytan ile konuşu olmak. Finnari cehennemde şerrun daha şerlidir. Daha pistir. Minen nari cehennemden. Ve gadabullahu teala. Allah azze ve celle'nin Allah Teala'nın gazap etmesi, finnari cehennemde sana gazap etmesi, şerrun minen nari cehennemden daha pistir, daha şerlidir. Ve an ba'dil hükemai, hikmet ehli olan kimselerden, özüne ilim verilen kimselerden rivayet olundu ki, hine su ile, o şahsten soruşulduğu zaman ki, keyfe ente, sen necesin? Diye soruşulduğu zaman, fekale diyermiş ki ene men ma'al mevla mevla ile beraberim. Mevla ile Habibim Rabbim ile beraberim. Alel muvafakati muvafakat üzerine uygunluk üzerine Rabbim ile beraberim. Yani Rabbim ne derse odur. İtirazım yoktur. İnadım yoktur. Ve me'an nefsi, nefsim ile alel muhalefeti,
müxalifət üzərindəyəm. Nəfsim ilə zidlik üzərindəyəm. Yəni, nəfsim mənə şər işləri təlqin edir, mən isə xeyr işlərə yönəlmişəm. Nəfsim ilə zidəm. Nəfs pisliyə əmir edir, mən gözəlliyə edirəm. Yəni, müxalifət, zidlik. Daim nəfsim ilə mübarizə aparıram. Və məal xalqi, məhlukat ilə isə, yəni insanlar ilə isə, ələn nəsihəti nəsihət üzərindəyəm. Nəsihət üzərində davam edirəm. İnsan daim özü nəsihətə möhtacdır. Və məşhur bir hədis-i şərif vardır ki, Əd-dinu nəsihətun, din bin nəsihətdir. İnsanın hər zaman nəsihətə ehtiyacı vardır. Quran-ı Kerimdə də Rabbimiz buyurur ki, Bismillahirrahmanirrahim, وَتَوَاصَوْ بِالْحَقِّ وَتَوَاصَوْ بِالصَّبْرِ Yəni, o iman edən kimsələr bir-birlərinə haqqı tövsiyə edərlər. Haqqı nəsihət edərlər. Və səbri bir-birlərinə nəsihət edərlər. Tələskən hərəkət etmə, düşünərək hərəkət et, deyə bir-birlərinə tövsiyə edərlər. Haqq ilə bərabər ol, batildən uzaq ol, deyə bir-birlərinə tövsiyə edərlər. Və bu, Allah dostu davamında buyurur ki, وَمَعَ الدُّنْيَا Dünya ilə isə ələ zərurəti zərurət ilə bərabərəm. Dünya ilə zərurət üzərindəyəm. Yəni, dünyadan zəruri olan şeyləri, özümün ehtiyacı olan şeyləri götürərəm, zərurətimdən artığını tərk edərəm. Rabbimiz bizləri rızasına uyğun, əməl sahibi qullarından biri olmağı nəsib müyəssər qılsın. Və əxiru da'vana ənilhamdülillahi rabbil aləmin.